Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Gəncə şəhərində yerləşən Asan Xidmət Mərkəzində xuliqanlıq edən şəxs həbs olunub. Xəbər verilir ki, şəhər sakini olan İsmət Məmmədov qeyd edək ad-soyad şərtidir. Barəsində inzibati protokol tərtib edilir. Bildirilir ki, həmin şəxs sayğac kartını dəyişdirmək üçün mərkəzə gələrkən girişdə yoxlamadan keçmək istəməyib. Belə ki, o binaya daxil olarkən mühafizə əməkdaşı detektor vasitəsilə yoxlayıb və siqnal səsi gəlib. Bu zaman İsmət Məmmədov təkrar turniketdən keçməsi tələb edilir, lakin o bu tələbi yerinə yetirməklə imtina edərək səs-küy salmağa, dava yaratmağa başlayıb. Nəticədə mühafizə əməkdaşı və vətəndaş əlbəx olublar və pilləkəndən yıxılıblar. Mərkəzin normal fəaliyyətini pozan və ictimai yerdə xuliqanlıq hərəkətləri edən vətəndaş saxlanılaraq Gəncə şəhər 2-ci polis şöbəsinə aparılıb və barəsində protokol tərtib edildikdən sonra Gəncə şəhər məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə o 10 sutkalıq həbs edilir.